Və həmçinin bəlalı dilin bəlalarından qeybətdir. Qeybət nədir? Qeybət əntəqrə əxakəl qaybi mə yəqrabu ilə bələğahu. Yəni, sənin yanında olmayan bir qardaşın xoşlamadığı bir şeyi anmağındır. Və ona çatdığı zaman, sənin danışdığın şey, qardaşına çatdığı zaman onu xoşlamayacaqsa, onu danışmağın nə sayılır? Qeybət sayılır. Yəni, qeybət, yəni qeyb sözündən, qeyb sözündən. Yəni, o sənin yanında olmadığı zaman deməyin qeybət sayılır. Üzünə deməyin qeybət deyil, o təhqir ola bilər, yaxud başqa qadağa girə bilər, amma onu olmadığı halda deməyin qeybətdir. Səvan kənə naqsan fi bədənihi, fərqi yoxdur qeybət, istəyir onun bədənində olan müəyyən bir naqisliyi olsun, gözünün çəp olmasıdır və yaxud da keçəldir və yaxud da axsa olmasıdır, uzun olmasıdır, qısa olması, bütün bunlar hamısı qeybətə daxildir. Və yaxud da ki, onun əxlaqından danışmağın, onun əxlaqı pisdir, xəsisdir, təkəbbürlüdür və yaxud da onun paltarından danışmağın, yəni onun paltarı çirklidir və yaxud da nəmin uzundur, qolu genişdir, bu kimi şeylər hamısı qeybətə daxildir. Və buna dəlil də Peyğəmbər s.ə.v-dən qeybət haqqında soruşulduğu zaman deyir ki, zikruka axaka bimə yəqra, bir qardaşını xoşlamadığın bir şeylə anmağın qeybətdir. Və deyirlər ki, araitə inkənə fi axi mə əqul, əgər mənim dediyim şeylər qardaşımda olarsa, onda necə? Peyğəmbər s.ə.v-də buyurur ki, inkənə fi axikə mə təqul, fəqəd ixtəbtəhu. Əgər sənin dediyin şeylər, yəni haqdır, qardaşında olan şeylərdirsə, o qeybətdir, artıq qeybət etmişsən. Əgər olmazsa, onda böhtandır. Hədis Müslümdə keçir. Və aləm ənə kullə mə yukə minhu məqsudu dəm. Və bil ki, hər deyiləndən, orada nəzərdə tutulan məzəmmət, pisləmək qəst olunarsa, o qeybətə daxildir. İstəyir kəlamla olsun, sözlə olsun və yaxud da göz işarəsi ilə olsun və yaxud da yazı ilə olsun. Çünki qələm özü də, qələmlə yazmaq, qələm özü də iki dildən birisi sayılır. Və qeybətin ən çirkin növlərindən də biri də zahid riyakarların qeybətidir. Zahid riyakar insanların qeybətidir. Necə ki, yəni onların yanında, o zahid insanların yanında bir insan zikr olunur və deyir ki, əlhəmdülillah, o bəla məndə yoxdur. O bəla məndə yoxdur. Bu özü qeybətdir. Və yaxud da deyir ki, həyanın azlığından, həyasızlıqdan biz Allaha sığınırıq. Allahdan afiyət istəyirik. Yəni belə bir sözlər özü nəyə daxildir? Qeybətə və daha da şiddət. Niyə? Çünki deyir, onlar, yəni o insanı pisləməklə yanaşı, eyni zamanda özünü tərifləmiş sayılır. Sən yanı falan kəs zikr olunur, deyirsən ki, Allah hidayət eləsin. Hə? Allah hidayət. Yəni mənası nədir? Yəni o pis gündədir, yəni mən yaxşıyam da. Yəni həm onun qeybətini elədin və eyni zamanda özünü qayan, bu daha şiddətlidir. Yəni, qeybətdən daha şiddətlidir. Və rubbə məqal əhədum indədik ki, insan zəkəl miskin, qadr bülə bir əfət azimə, təbə Allah aleyhi və aleyhi. Məsəl üçün, bəzən yəni, sənin yanında xatırlayırlar və deyirsən ki, o miskindir, bu filan günaha düşür, filan bəlaya. Allah da hala onunla bizim də tövbəmizi qabul eləsin. Belə deyirsən, bu özü həmçinin bura aiddir. Fə yudhiru dua və yuxfi qasa. Yəni, duanı izhar edir. Allah onun tövbəsini qəbul eləsin, Allah onu bağışlasın. Amma məqsədini gizlədir. Məqsədini gizlədir. Və aləm ənəl müstəmlil qeybə şərikun fiyhə. Və bil ki, qeybəti dinləyən ona şərikdir. Bil ki, qeybəti dinləyən ona şərikdir. Və onu dinləməyin günahından onu inkar etmədikcə qurtarmaz. Dili ilə inkar etməsə onun günahından qurtarmır. Əgər yox, qorxursa, ən azı qəlbi ilə inkar eləməlidir. Qəlbi ilə buna razı qalmamalı, sevinməməlidir. Və in qadr alə qiyam, avqat alə kələm bi kələm axar, ləzimahu dəli. Əgər deyir, qalxmağa iqtidarı çatırsa, o məclisi tərk eləməyə və yaxud onun sözünü başqa sözlə kəsməyə, onu bunu etməlidir. İxlasla.com saytı tərəfindən təqdim olundu.